Hamıya salam, əziz dostlar, xoş gördük. Usul dərsinə davam edirik. Keçən bəhsdə biz istiqra və qiyas haqqında bu dərsə giriş etdik. Deməli, belə aydın oldu ki, qiyas və istiqra, qiyas nə idi, istiqra nədir, bunları qeyd etdik. Deməli, istiqra bu oldu ki, bir növ belə deyək, xüsusidən ümumiyyə keçid olan bir yoldu bu. Yəni, məsələn, dəmir misalı demişdik, təcrübədən keçirirsən dəmirləri və görürsən ki, bu dəmirlər odun hansısa, məsələn, müəyyən bir istilik dərəcəsində əriyir, genişlənir. Və təbii ki, demişdik ki, burada da istiqra insana zən, insanda zən yaradır sadəcə, yəqin yaratmır. Buna bizim başqa cür desək, istiqra, yəni induksiya. Təbii ki, söhbətimizdə naqis induksiyadan gedir, naqis istiqradan gedirdi. Və bir də var qiyas. Qiyas da təbii ki, məntiq elmində olan qiyas başqa bir şeydir. Məntiq elmində qiyas dedikdə orada deduksiya nəzərdə tutulur. Ümumidən xüsusiyyə o insanda yəqin yaradır, o heç. Bizim bu fiqdə burada bəhs edəcəyimiz, usul elmində bəhs edəcəyimiz qiyas həmin o məntiq elmində keçən analogiyadır və yaxud başqa sözlə desək təmsildir. Misal üçün belə bir misal deyək, tutaq ki, deyirik ki, Zaur yaxşı tələbədir. Niyə? Çünki Zaur Orxanın qardaşıdır. Orxan da yaxşı tələbədir. Orxan yaxşı tələbə olduğuna görə, dərslərin yaxşı oxuduğuna görə Zaurdur. Deməli, yaxşı oxuyur. Yəni, burada insanda yəqin yaradacaq bir şey yoxdur. Ola bilsin ki, məsələn, Orxan yaxşı oxuyur, amma nə olsun ki, Zaur onun qardaşıdır. Zaur bəlkə dərsin zəif oxuyur. Onun qardaşı olmaq demək deyil ki, yaxşı oxumalıdır dərsin. Bu, insanda zən yaradır və biz burada gəldik, dedik ki, bir fəqih əgər gəlib həm deməli, istiqra yolundan hansı hökmü əldə etsə, bu kifayət etmir. Həmçində qiyas yolundan düzgün deyil. Çünki qiyasda sən ələ illətül mənsusa dini mətnlərdən gələn hansısa bir şeyin, bir hökmün səbəbini dəqiq bilmirsən. Həmin o miyarın ölçüsünü dəqiq bilmirsən ki, nəyə görə haramdır. Məsələn, içki misalını gətirmişdik. Demişdik ki, əgər misal üçün araq haramdır. Araq niyə haramdır? Bunun səbəbini dəyək bilmir. Amma gəlir fəqih nə edir? Zən edir. Ehtimal verir ki, bunun haramlığı onun məstediciliyinə görə ola bilər. Və gəlir deyir ki, bütün məstedicilər haramdır. Halbuki sən onu başqa səbəblərdə ola bilər. Yəni, sən gəlib sırf ona görə haramdır, onun məstediciliyinə görə onun bir səbəb kimi, bir illət kimi götürüb digər şeylərə tətbiq edəməzsən. Bəli, əgər növbət dəstə, növbət məsələdə qeyd edəcək, əgər bilinsə ki, arağın haramlığı doğrudan da onun məst ediciliyinə görədir və dini mətnlərdə bunu göstərir ki, həqiqətən onun haramlığı ağlı aradan aparır, məst ediciliyinə görədir. Buna görədirsə, bəli, onun o bir nümunə olacaq. Ara sadəcə məst edicilərin ağlı aradan aparan şeylərin bir nümunəsidir və bunu başqa, bu ümumi səbəbi başqa bir nümunələrdə tətbiq edə bilərik. Biz demişdik ki, hədis oxuyacaq bu barədə, qiyas barəsində. Yenidirəm, qiyas dedikdə usulda nəzərdə tutulan qiyas həmin o analogiyadır. Məntiq elmin qiyasını qoyuruq qırağa. Məntiq elmdə qiyas etibarlıdır. O, yəqin ifadə edir. Deməli, qiyas əhl-i sünnə məhzəbinin, hənəfi məhzəbinin deməli, fiqhin rukunlarının biri hesab olunur ki, onlar fiqhi məsələlərdə, şəri məsələ əldə etdikdə qiyasdan istifadə edirdilər. O, bir növ beləcə, fiqhin rukunlarından hesab olunur, fiqhin əsaslarından hesab olunur. Bu barədə İmamiyyə məhzəbində isə konkret İmamiyyə məhzəbi bunu inkar edir. Yəni, İmamiyyə məhzəbi qiyası qəbul etmir. Qiyası rədd edir. Niyə? Çünki qiyas insana zən ifadə edir. İnsana zən verir. İnsan yəqinə çatmır. Sadəcə insan zən edir. Ehtimaldır. Ehtimalla da şəri hökmləri əldə etmək mümkün deyil. Və demişdik ki, imamların bu barədə
rəddiyələr də var, imamlar haram ediblər, bu cür istihadı, bunu laf əvvəlki dərsdə qeyd etmişdi. Mən istəyirəm burada bu günlərin bir neçə hədisləri qeyd edirəm. Ola bilsin dərsim bu gün qısa oldu, çünki başqa növbət dərsə keçmək istəmirəm. Bunu yekunlaşdıraq, keçən dərsin davamında yekunlaşdıraq. Qısa olsa da gələn dəfə başqa yeni bir dərslərə keçid eləyəcəyik. Deməli, İmam Sadiq əleyhissalamın mən burada mənbələrə qeyd etmirəm. Əsasən usul kafidə gəlir bu mənbələr, vaxt getməsin deyə mənbələr qeyd etmirəm. Özünüz istəsəniz müraciət edərsiniz, bunları axtarıb mənbəsinə baxarsınız. Deməli, İmam Sadiqin Əbu Hənifə ilə dedik ki, Əhl-i Sünnənin 4 məzhəblərindən biridir. İmam Sadiqin Əbu Hənifə ilə onların arasında müəyyən bəzi söhbətlər olmuşdur. Tarixdə da bu nəql olunur. Onu deyəcək. Amma əvvəl bir neçə məsələn qeyd edək. Əvvəl başqa bir hədisi deyək. İmam Sadiqin Əban İbni Təğləbə bir sözü var. İmam Sadiq buyurur ki, Əban İbni Təğləbə deyir ki, İnnə sünnətə lə tuqas. Deyir ki, Peyğəmbərin sünnəti, sünnət qiyas olunmaz. Yəni, sünnət orada qiyas tətbiq edəsən, bu düzgün deyil. Ələ tərə ənnəl mərətə təqdi səvməhə və lə təqdi səlavatihə. Deyir, məcər görmürsən, bir qadın, deməli, əgər qadın heyz olanda və heyzdən paçlanda orucunu qəza eləyir, amma namazını qəza etmir. Halbuki bunları qiyasla olsa, onda gərək orucu qəza olursa, namaz da, namazın da qəzasını qılmalıdır. Halbuki qadın heyzdən təmizləndikdə namazın qəzası yoxdur, çünki heyz halında namaz qıla bilməz. Və heyzdən təmizləndikdə namazın qəzası yoxdur, amma orucun qəzası var. Amma nəyə görə? Burada əgər qiyasla olsaydı, ona görə namazın da qəzası olsun. Namaz da ibadətdir, xüsusilə namaz. Belə baxsaq, orucdan daha önəmli kimi hesab olunur. Sonra davamında buyurur ki, Ya əbən, ya əbən, innə sünnətə idə qisət muhəqət din. Deyir ki, ey əbən, əgər Allahın sünnət, Peyğəmbərin sünnəti qiyas olunsa, din məhv olar, din aradan gedər. Din aradan götürürlər din. Yəni, mənası nədir? Qiyasla dini düzgün anlamayacaq. Şəri hökmlər düzgün anlamayacaq. Bu da dinin aradan getməsi deməkdir. Sonra başqa hədisdə gəlir, deyir, deməli, Daxalə Əbu Hənifə alə Əbi Abdillah. Əbu Hənifə İmam Sadiqin yanına gəlir və qaləlləh və İmam Sadiq ona buyurur ki, Ya Əbu Hənifə, bələğəni ənəkə təqis. Ey Əbu Hənifə, mənə çatıb ki, sən qiyas edirsən. Bu düzdürmü? Əbu Hənifə cavabında qeyd edir ki, qalə nəam, deyir, bəli, düzdür, qiyas edirəm. İmam davamında buyurur ki, qal, lə təqis fə innə əvvələ mən qasə iblis xinə qal, xələqtəni min narin və xələqtəxu min tin, fə qasə beynən nari və tin. Deyir, İmam Əbu Hənifənin cavabında deyir ki, deyir, qiyas etmə, ilk qiyas edən kəs iblis olub. O necə qiyas etdi? Belə qiyas etdi ki, Allaha dedi ki, Allah ona deyəndə ki, Adəmə səcdə et, Həzrət Adəmi yaradanda. İblis burada başladı qiyas etməyə və dedi ki, sən məni oddan yaratmışsan, Adəmi isə palçıqdan yaratmışsan. Və bu nədir? Odla palçıq arasında qiyas etdi. Yəni, belə düşündü ki, od üstündürsə, o palçığa, məsələn, deməli, odun üstünlüyü palçığa gəlib səcdə etsin, bu düzgün deyil. Üstün bir şey, aşağı bir şey səcdə edəməz. Hələ burada da sual var, ümumiyyətlə, od üstündürmü palçıqdan, əksinə palçıq, torpaq üstün ola bilir. Və həmçinin də odun üstünlüyü, əgər bir od üstündürsə, məsələn, sən oddan yaranmışsanız, od üstündür, o sənin özünün də üstünlüyünü deməkdirmi? Hələ bu özü sual altında ola bilər ki, məsələn, sən oddan yaranmışsan. Amma sənin şəxsi olaraq sənin özün üstünsən, yoxsa yox. Bir şəxsin hansı bir üstün bir şeylə yaranması onun da ümumiyyətlə digərlərin üstünlüyü bildir, yoxsa yox. Yəni, burada da görürük ki, hələ bəzi suallar ortaya çıxır. İblis də gəlib bunu bu cür qiyaslar edir.
Yəni, belə deyək, ola bilər iblis oddan yaransın və odun özü öz-özlüyündə üstünü olsun. Amma üstünlüyü onun, o iblisin də üstünlüyü deməkdirmi? Ola bilər ki, məsələn, Adəm palçıqdan yaranıb, amma nə olsun, o sənin oddan yaranmağın, o şəxsiyyət olaraq ondan üstün olmağın olmaya bilər. Bir vaxt başqa sözünü deyirsən, şəxsiyyət olaraq sən oddan yaranmışsan, başqasından üstünlüyü ola bilər, yoxsa yox, bu sual altındadır. Xülasə, çox istəmirəm bunu uzadım. Yəni, başladı belə qiyas eləməyə və İmam Sadiq başlayır, deməli, Əbu Hənifəni bu cür rəddiyə verməyə. Və sonra başqa bir hədisdə gəlib ki, İmam Sadiq Əbu Hənifəyə yenə deyir ki, İza varada aleykə şeyun leysə fi kitabillah və ləm təəti bihi əl-əthar və sunnə. Keyfə təsnə? Deyir ki, əgər sən bir şeylə rastlaşsan və bu şey Allahın kitabında, Quran-ı kərimdə yoxdur, ümumiyyətlə, Peyğəmbərin sünnəsində onun barəsində heç bir əsər yoxdur, onun barəsində heç bir məlumat yoxdur. Neyəsən, nə iş görərsən burada? Keyfə təsnə, necə edərsən? Necə sən bu şey barəsində qarşıva çıxan bu şey barəsində hökm edərsən? Fəqal, Əbu Hənifə dedi ki, Əsləhəkəllah əqis və əmələ bihi bir rəyi. Belə cavab verir ki, mən qiyas edərəm və öz rəyimə əməl edərəm. Ona öz rəyimlə əməl edərəm. İmam Sadiq cavabında dedi ki, Ya Əbə Hənifə, innə əvvələ mən qasa iblis. Birinci qiyas edən şəxs iblis olub. Və davamlı buyur ki, əl-məl'un, lənətdənmiş iblis olub. Bunu dedikdə fəsəkət. Əbu Hənifə sükut etdi. Sonra başqa hədisdə imam yenə Əbu Hənifə qeyd edir ki, sual verir ki, Ya Əbə Hənifə, əyyuhumə ərcəz. Ey Əbu Hənifə, bu ikisindən hansı daha çox nəcis, çirkin hesab olunur? Əl-bəvul, əvul-cənabə. Sidik, yoxsa məni, yəni sperma. Fəqal, Əbu Hənifə dedi, cavabını dedi ki, əl-bəvul, dedi sidik. Fəqal, imam da cavabını dedi, əgər sidik daha spermadan daha çox nəcis hesab olunursa, fəmə bələn nas yaxtəsiluna minəl-cənabə və la yaxtəsiluna minəl-bəvul. Fəsəkət. Bəs deyir, niyə insanlar, əgər sən deyirsənsə, sidik daha çox nəcis hesab olunur, daha çox çirkindir sperma nisbətən, onda niyə insanlar onlardan sperma gələndə, cənabət qusluna düşəndə, onlara, yəni sperma gələndə cənabət quslu alırlar, amma sidikdə belə deyil, cənabət quslu almırlar. Sadəcə, məsələn, alt paltarını təmizləyirlər və s. Orada, məsələn, çətin bir iş gəlmir, getsin, quslu alsın, yuyunsun, belə bir şey olmur. Halbuki sən dedin ki, daha nəcisi, daha çirkin olan sidik, onda orada quslu alınmalı idi. Yəni, imam buna cavab vermək istəyir ki, qiyasla heç bir nəticə gəlmək olmaz. Bax, əgər qiyas etsən, o sənə dediyin burada gerçəkləşməlidir, halbuki gerçəkləşmir. Halbuki şəriət deyir ki, cənabətdə quslu alınmasın. Deməli, hər bir şey qiyasla etmək olmaz. Hərəsinin bir səbəbi ola bilər. Bunu götürüb bu tərəfə tətbiq edə bilməzsən. Sonra yenə İmam Sadiq başqa sual verir. Əbu Hənifə deyir ki, Ya Əbu Hənifə, əyyuhumə əfdal, ey Əbu Hənifə, bunlar hansı daha fəzilətdir, hansı daha üstündür? Əs-salə, əmissal, namaz yoxsa oruz? Qal, Əbu Hənifə dedi ki, əs-salə, namaz. Qal, İmam cavabında dedi ki, Fəmə bələl xaiz təqdi səvməhə və lə təqdi salatəhə fəsəkət. Və onda niyə qadın heyz olanda, sonra paklananda, deməli, orucunun qəzasını yerinə yetirir, amma namazının qəzasını yerinə yetirmir. Həmin məsələ. Deməli, bu şeylərdən, bu hədislərdən imamiyyə məhzəbinə görə, şiyə məhzəbinə görə aydın olur ki, imamlardan, məsumlardan qiyas barəsində məzəmmət edici hədislər gəlib. İmamlar rədd edirlər və bunu qəbul etmirlər. Niyə? Çünki, bir növ, belə deyilsə, bəşərin ağlı, əlbəttə, məsumlar istisna olmaqla, çünki onlar məsumdur, onlarda lədunni elm var, o heç. Onlardan başqa olan, həmisində Peyğəmbər elə, məsum yəni Peyğəmbər də ora daxildir. Heç bir insan hansı bir hökmün məsləhətini və yaxud da zərərini, xeyrini, hökmün səbəblərini dərk edə bilməz. Bunu yalnız Allah özü orada müəyyən bir səbəb qoyur və müəyyən bir səbəbi görməsəm gəlir, haram eləyir və yaxud da halar. İnsan bunu dərk edə bilməz.
Qiyas da belədir ki, insan öz ağlı ilə başlayır, öz ağlı ilə qiyas edib bir səbəb ortaya çıxardır və başlayır bu hökmü başqa şeylərə də tətbiq etməyə. Məsələn, hədisdə gəlib, deməli, İmam Zeynəl Abidindən, İmam Səccaddan gəlib, deyir ki, dinullah lə yusəbu bil uqulun naqisə, Allahın dini naqis ağıllarla dərk olunmaz. Ona görə burada Allahın dini naqis ağıllarla dərk olunmaz. Budur ki, sən onun həqiqi bir səbəbini bilməlisən, səbəbini dəqiq bilməlisən hökmünü, öz ağlından nə gəldi danışa bilməlisən. Əlbəttə, indi bu bir məsələni qeyd edeyim, bu mühüm bir məsələdir, mən istəyirəm bunu deyim, bu usul bəhslərində, usul kitablarında bəhs olunmur. Ümumiyyətlə, bu hədisin naqis ağılla barəsində ümumiyyətlə insanların ağılları naqisdir, yoxsa yox. Hələ bu, ola bilsin ki, bu hədisin mənası, yəni ağıl hələ inkişaf etməsə, insanların ağılı kamil olur. Amma bu hədisdə məqsəd bu deyil. O məqsəd budur ki, bəzi insanlar var ki, ağılı naqisdir, kamala çatmayıb. Bu söhbət bundan gedir. Yəni, nəyə ki, bütün insanların ağılı naqisdir. Hətta bunu bunu nəyə görə deyirlər? Adətən bunu ağılı daha çox belə anlaşır ki, ağılı vurmaq üçün. Sanki bir növ deyək, ağılı ikinci bir plana salmaq üçün bu hədisi gətirirlər. Dini mətnlərə Allahın hökmlərini üstələmək üçün, Allahın hökmlərini qaldırmaq üçün bunu ağlı, bu hədisdən ağlı ikinci bir plana salırlar. Onu qeyd edirəm ki, bəzi alimlər ümumiyyətlə bu şeylə razı deyil ki, ağıl Allahın hökmlərini dərk etməz. O da nəyə görə? Bu kimi təfəkkürə cavab vermək üçün bunu gətirir ki, biz sanki ağlı ikinci plana çəkməklə dini ağıldan kənara salmışıq, şəri hökmləri ağıldan kənara salmışıq və sanki şəri hökmlər ağıldan kənar bir söz deyir. Sanki belə bir növ belə desək ki, ağıldan kənar bir söz deməsə də, amma biz eləmişik ki, öz ağılımızı naqisləşdirmişik. Ona görə də elə nə gəldi din adından desələr, biz onu rahatlıqla qəbul edirik. Təbii ki, hamı yox, bəzilər qəbul edir. Bax, bu hədisə əsasən, mənim ağılım naqisdir, mən dərk etmirəm. Ona görə dinim burada deyir, düzgündür. Halbuki, belə deyil, ağılınla düşünsən, bu din adına deyilmiş şey, sən onu dindən hesab etməzsən. Baxarsan ki, bu ağla ziddir, din də ağla zidd bir söz demir. Yəni, bu cür də gətirib ağlı ikinci plana salıb, hər şeydən imtina edib, elə dinə nə gəldi əlavə eləsinlər, onu qəbul edəsən, bu yol verilməzdir. Yəni, bu kimi çıxış yol verilməzdir. Əlbəttə, indi biz deyə bilərik ki, dinullah lə yusabı bil uqulul, lə yusabı bil uqulul naqisə, bu hədis ki, deyir, naqis ağıllar Allahın dinini dərk etməz. Bəli, indi o yerdə ola bilər ki, məsələn, qiyas olan yerdə, elə dediyimiz yerdə, bəli, elə yerlər var ki, doğrudan da Allah hökm verir, amma o hökmün müəyyən bir səbəbi var. Hə, orada o hökmü səbəbini tapmaqda insanın ağlı naqisdir, ola bilər. Bəli, bunu qəbul edir. Biz demirik ki, bütün hər bir şeyə insanın dini mətnləri, insanın ağlı girə bilər, tapa bilər, ola bilsin ki, sənin ağlın onu dərk etmir. Nə inkar etmir? Nə də ki, dərk etmir. İnkar etməyə bir əsası yoxdur, amma dərk də edə bilmir. Vəh ona görə lazımdır ki, ağlın girə bilməyəcək yerə vəh gəlir. Biz o Hüsnü Qüpül Əqlidə də keçdik. Bəzi şeylə var ki, ona ağlı dərk etməyə bilər, onu vəh gəlir bizə deyir. Bəli, bu cəhətdən qəbul edirik. Amma bu səbəb olmasın ki, biz elə hər şeyi din adından qəbul edək, şəriət adından qəbul edək və gərək biz burada nəyək, ağlı kənara qoyaq ki, ağla tətil verək ki, mənim ağlım onu dərk etmir. Yəni, orta yol tutmaq lazımdır. Bəzilərin ona görə gəlib bu şeyə qarşı çıxırlar ki, siz bunu istifadə etməklə ağlı tamamilə kənarlaşdırmışsınız. Din isə ağıldan kənar bir şey deyil. Onun üçün bu şeyə diqqət etmək lazımdır ki, naqis ağıllar dini dərk etməzin mənası bu demək deyil ki, elə biz kör-köranə ağıldan kənar bir söz deyilir və biz gərək deyək ki, burada və salam, biz ağılın dediyini kənara qoyaq, elə din adına hər şeyi yapışdıraq, halbuki o dinə zərbə gətirə bilir. Yəni, bu deyil, ağılından da sən təhlil edir. Amma bu tərəfdən də həddi başıma ki, elə sən hər şeyi inkarsızlığa da gətirib çıxarma. Çünki ola bilər ki, doğrudan da bəzi yerlə sən ağılın onu dərk etməsin. Kim deyir ki, ağılı hər bir şeyi dərk edə bilər? Kim bunu deyir? Ağılı bəzi şeyləri dərk etməkdə naqisdir. Vəh, ağılı hər şeyi dərk etsədir, vəhə nə ehtiyacı var idi? Vəh, ona görə gəlib ki, vəhin gəlmə onu göstərir ki, ağıl hər şeyi dərk edə bilmir. Bunu göstərir. Hətta belə bir söz var bəzi alimlərdən, ağılı
tamamilə kənara qoyanlara qarşı belə bir söz də var. Deyirlər ki, peyğəmbərlər qarşı quluv etməklə, yəni peyğəmbərlər qarşı həddimizi aşmaqla, bu mənada ki, biz peyğəmbərləri konkret olaraq şirtdik, yəni onlara qarşı həddimizi aşdıq, ifrata vardıq. Və bununla biz gəldik, nə deyik, ağlın dediklərini kənara qoyduq, dini ağıldan kənarlaşdırdıq. Yəni, sanki peyğəmbərlərin dedikləri elə bir sözdür ki, onlar ağıldan kənar bir söz, ağıldan ağlın dərk etməyəcəyi sözlərdir. Bunu siz nəyə görə gətirir? Bunu demək istəyir ki, hər şey elə peyğəmbərlər adından deyilib, hə, sən gəl deyilən ki, peyğəmbərdir, o böyükdür, o bilər, o mən bilmirəm. Onu deməklə, əslində, sən bilmirsən ki, peyğəmbərin o sözünə ağla zid olaraq peyğəmbərin o dediyi peyğəmbər adından deyilən o söz ağla ziddir və sən onu qəbul etdin. Burdan da ağlı kənarlaşdırdın. Burada peyğəmbərə qarşı quluv etməkdir. Peyğəmbərə çox həddini artıq şirtməkdir. Həddini artıq şirdib sən ağlı kənara qoyursan ki, peyğəmbərin dediyi burada ağla zid kimi görsən də, amma ağla zid deyil. O ağlını ora çata bilməz. Halbuki ağlı çatıb deyir ki, o peyğəmbər onu deməyib, peyğəmbərin sözü deyil. Peyğəmbər bu konkret mən dərk edirəm. Peyğəmbərə ziddir. O peyğəmbəri böyük sözlər deyirlər adından şişirdib ağıldan kənarlaşdırmadı. Yəni peyğəmbərləri kənarlaşdırma. Hətta yəni bu kimi də çıxış edirlər ki, bəşəriyyət çox təəssüf ki, peyğəmbərlərə qarşı yersiz şişirdilmələr etməklə ağlı tətil etdilər, ağlı kənara qoydular. Xülasə, yəni dediyimiz kimi orta yolu tutmaq mütləqdir. Deməli, bu hədislərə əsasən aydın olur ki, şəri hökmlər təbbudi hökmlərdir. Təbbudi deyək, yəni kör-köranə bir növ belə desək, Allah belə deyib, biz də belə qəbul etməliyik. Və bu təbbudi hökmlərdə ağıl girməyə bilir ora. Ağıl girə bilməyəndə, ağıl onun səbəbini tapmayanda ona deyirlər təbbudi hökmlərdə. Yəni Allah belə deyib, biz də elə edirik. Bəli, indi Allah belə deyib, biz də belə edirik. Mənası budur ki, Allah ilə ağıldan kənar və yaxud da insana zülm etmək üçün bu hökmü yox. Bilirik ki, Allah ağıllı bir iş görər, aqillərin aqilidir və bilirik ki, Allah insanı zülmə məruz qoymaz. Sadəcə mən onu, o hökmü dərk edə bilmirəm. Və bu kimi şeylərdə, əgər ağıl onu dərk edə bilmirsə və dini mətnlərdə əl-illətül mənsusə dini mətnlərdə onun səbəbi bilməyibsə, biz qiyasla gəlib heç bir zaman hansısa bir hökmün səbəb kimi götürüb, hökmdə bir səbəb, hansısa bir səbəbi bu hökmün səbəb kimi götürüb başqa bir hökmlərə tətbiq edə bilmərik. İlla o zaman ki, dedik ki, əgər Allah dini mətnlərdə o hökmün səbəbi gəlsə, onu da tətbiq edir. Məsələn, tutaq ki, arağın haram olması. Məsələn, tutaq ki, şari, Allah deyir ki, əl-xamru haramın, araq haramdır. Niyə? Li-ənnəhum muskirun. Çünki o məst edicidir. Hə, burada artıq səbəb gəldi. Burada artıq arağın haram olması, onun o meyarı, onun o dediyimiz o sübut mərhələsində olan meyarları bəllidir. Məst ediciliyi zərərinə görə. Belə olsa, bəli, onda biz deyə bilərik ki, arağın haram olmağı, onun məst ediciliyi də ağlarına aparmasını ona görə də bütün ağlı aradan aparan şeylər haramdır. Sadəcə olaraq bu, araq burada ağlı aradan aparan məst edici olan şeyin bir nümunəsidir, deyə ona görə deyir. Amma biz başqa nümunələrdə bunu tətbiq edə bilərik. Amma olmasa, bunu deməsə, onda biz qiyasla və yaxud istiqra ilə bu kimi şeyləri tətbiq edə bilmərik. Hətta istiqranın özündə də biz bunu edə bilmərik. İndi deyəcəyik niyə? Elə bu yeni bir bəhsə girib, orada deyəcəyik. Deməli, yeni bir bəhsimizə budur ki, qiyas və istiqranın höccət olması. Qiyas və istiqra höccət yoxsa yox. Əlbəttə, qismən olaraq biz qeyd etdik. Məsumlar məzəmmət ediblər və dedik ki, naqisdir, qiyas naqisdir, istiqra naqisdir, yəni zən insana ifadəsi, adı zəndir, insana zən verir, amma yəqin deyildi, insan bunu istifadə edilməz və biz də demişdik ki, ancaq yəqinlər höccət hesab olunur, yəqin höccət hesab olunur və burada bir məsələ var ki, Quran da deyir ki, insanı şeydən çəkindirir, zəndən çəkindirir, zənnə əməl etməyin. Əlbəttə, xəbər vahid, başqa mövzuda onu deyəcəyik. Növbət dəstə deyəcəyik. Məsələn, istiqra nə? Bir fəqih nə edir? Gəlir
bir-bir təcrübədən keçirir. Görür ki, filan hökmdə, filan, məsələn, insan üzürlüdür, burada üzürlüdür, burada üzürlüdür və başlayır. Belə başa düşür ki, insanın üzürlüyü cəhalətindən doğur. Bu mənada ki, insan əgər bir şey bilməsə, özürlü hesab olacaq. Niyə? Çünki bu hökmdə belədir. Burada üzürlüdür. Niyə görə? Çünki cahil idi, bilmədi. Burada da. Burada da və başda bir-bir təcrübədən keçirmə. Amma hər şeyi, bütün hamısını, bütün hökmləri təcrübədən keçirə bilmir. Bütün hökmləri nəzərdən keçirə bilmir. Və istiqra ilə gəlir. Neyir? Deyir ki, deməli, insan harda hansısa bir şeyi bilməsi orada üzürlüdür. Halbuki bu səhvdir. Çünki sən bütün şeyləri nəzərdən keçirmisən. O dəmir misal kimi bütün hökmləri nəzərdən keçirmisən. Elə yer var ki, insan üzürlüdür, insan bilmir, daha doğrusu orada cahildir. Hökm bilmir, amma üzürlü sayılmır. Məsələn, tutaq ki, dəstəmazsız, qüsursuz namaz qılmaq. Bilmirdi, üzürlüdür, daha doğrusu üzr istəyirəm. Bilmirdi, amma üzürlü deyil. Çünki deyir, əgər sonra bildikdən sonra nə etməlisən? Namazı qılmalısan. Əgər qəzə getməyibsə, gedib qusaf namaz qılmalısan. Qəzə gedibsə, onda qəzadan sən onu qəzasını yerinə yetirməlisən. Halbuki burada da üzürlüdür. Niyə burada keçmədi? Deməli, istiqra ilə 5 dənəsini nəzərdə keçib, 5 dənə cəhalət, 5 dənə bilmədiyi yerdə üzürlüyü ilə görə gəlib onun hökmünün boynundan götürülməsi o deməkdir, o bilsilərinə də aid olacaq. O dəmir misalı kimi, bütün dəmirləri məgər biz nəzərdən keçirmişik ki, o odun istilikdə o genişlənir. Yəni, gərək onun hamısını nəzərdən keçirəsən ki, obislərən də hökm eləyəsən, obisi dəmirlə, bütün dəmirlər, yeryüzünə bütün dəmirlərə. İndi əlbəttə burada başqa mövzu var, bu məntiq elmində bəhs eləmişik ki, bu insana yəqin ifadə edir. Məhəmməd Baqirin Sədrinin ehtimallar nəzəriyyəsinə əsasən, o buranın mövzusu deyil, mən ora girmirəm, kim istəsə məntiq elmində onu araşdırar. Deməli, burdan aydın oldu ki, istiqra induksiya insana yəqin ifadə etmir, naqis induksiya insana yəqin gətirmir deyə və biz deyirik ki, ona görə istiqra ilə şəri hökmü əldə etmək düzgün deyil. Və bir dənə belə bir mövzu var, o da budur ki, əgər bir şeyin insan bilməsə ki, o höccətdir, ona hökm eləyəcək? Adəmül höcciyə. Onun höccət olmamasına hökm eləyəcək. Məsələn, istiqra höccətdir, zən ifadə edir. Zəndir. Bilmirik. Halbuki bilirik, məsələn, Quran-Kərimdə ona qarşı zən, insanı zəndən çəkindirir. Amma laf Quran-Kərimdə olma. Zəndən çəkindirir daha doğrusu, bəli. Elə zəndən çəkindirir və burada istiqra zənni olduğuna görə, yəqin olmadığına görə, orada dəlil sadəcə zənnidir, o höccət olmayacaq. Nə zaman höccət ola bilər? Nə qədər ki, yəqini bir dəlillə, o xəbər vahiddə kimi, yəqini bir dəlillə onun höccət olmasına dəlil gəlməsə. Amma ən azı biz şübhə etsək ki, o höccətdir yoxsa yox, bizim ümumi bir qaydamız var ki, o qayda da budur ki, üsulimdə qayda budur ki, bir şeyin höccət olmasını şək etsən, adəmül höccəyə. Mənası budur ki, höccət deyil. Çünki yəqin bilməlisən höccət olub olmadığına. Çünki bu dini mətnlərdir, bu dini əldə edirsən, yəqin bilməlisən. Əlbəttə ki, indi Quran-Kərimdə gəlib onu çəkindirir. Həmçinin də yəni bu zəndən çəkinir. Həmçində qiyas. Qiyas da zən olduğuna görə, qiyas sadəcə ehtimaldır, ehtimallar olduğuna görə orada insana yəqin ifadə etmir. Uzaq başı insan sadəcə orada hökmün meyarlarını, hökmün səbəbini zənlə, ehtimalla tapa bilər. Və bu ehtimalı təbii ki, tutarlı deyil. Nəyə görə? Dediyimiz kimi, yenə də bunun qiyasın höccət olması üçün dəlilə ehtiyac var. Halbuki dəlil əksini göstərir. Məsumların kəlamlarını oxuduq. Əbu Hənifə, İmam Sadiqin danışıqlarını oxuduq ki, insanı qiyasdan çəkindir. Amma belə bir irad oluna bilər, binən belə bir sual oluna bilər ki, qiyasın və yaxud istiqranının höccət olmasına eytiqat edən bir şəxsdən dəlil tələb olunur. Yaxşı başa düşdük. Bir insan əgər o qiyasın, o istiqranın höccət olmasına inanırsa və qarşı tərəfdə ki, dəlil gətir onun höccət olmasına. Belə bir deyirik, bəli. Onda qiyası inkar edən, istiqranı inkar edən də dəlil gətirməlidir, inkarına da dəlil gətirməlidir. Höccət olmasına, bir insanı höccət hesab edirsə, o höccət olmasına dəlil istəyirsə, inkar edən, qəbul edənlə dəlil istəyirsiniz, bəzi inkar edənlə ni dəlil istəmirsiniz? İnkar edən də dəlil gətirməlidir. Qiyas, istiqra, höccətdir. Buna da cavab verdik. Əvvəla, biz əslə qaydasıq. Əsl nədir? Əsl, bir növ belə deyək.
Əslində məsələ bundan ibarətdir ki, əgər bir şey barəsində, hüccət olma barəsində dəlil yoxdursa, biz ona deyəcəyik adamın hücciyə. O hüccət deyil. O hüccət sayılmayacaq. Çünki ümumi qayda budur ki, əgər bir şeyin barəsində, bu normal da ağlınla götürəndə belədir. Əgər bir şeyin barəsində dəlil yoxdursa, onu sən necə hüccət qərar hüccət hesab edə bilərsən? Onu necə yetərli hesab edə bilərsən? İnkar edənlər bir şeyi inkar edənlərdən dəlil tələb olunmur. Hə, dəlil olsa ki, hüccətdir, inkar edənlər onun əksinə dəlil gətirməlidir. Amma onun dəlil olmasına, onun hüccət olmasına dəlil yoxdursa, hüccət olmasına dəlil olmadığı halda, bu da inkar edir ki, dəlil yoxdur, deməli, mənim inkar etməyim normaldır, mən ne dəlil gətirim? İnkara ne dəlil gətirim? Onun var olmasına hiç dəlil yoxdur, onun hüccət olmasına dəlil yoxdur. Sən deyirsin hüccətdir, onu sən dəlil gətirin, mən səndən tələb edirəm. Əslində, belə olmalıdır. Əlbəttə, məsələn, qarşı inkar edən deyə bilər ki, hətta onun dəlili olmamasına özü də gətirə bilər. Lap mən tutaq ki, inkar edəndən dəlil tələb. Onun yerə mən dəlil gətirə bilərəm. Həmin o dediyimiz məsələ. İzə qiz Allahın şəriəti izə qisət muhiqət. Allahın şəriəti əgər oxuduq dəlili, hədisi oxuduq, Allahın şəriəti qiyas olunsa aradan gedər. Məhvullar həmçinin də dedik, inna dinallah la yusabı bilə qul. Allahın dini ağıllarla, yəni naqis ağıllarla deməli, dərk olmaz. Bunun özü də dəlildir. Bu da bizim, əziz dostlar, deməli, istiqra və qiyas, deduksiya, induksiya, özür istəyirəm, induksiya və analogiyanın hüccət olub-olmaması barəsində idi. Deməli, nəticə aldıq ki, insan şəri hökmü, bir şeyə hökm etmək istədikdə, yəqini əsasında ona hökm etməlidir. Yəqini yollarla hökm etməlidir. İnduktiv və həmçində analogiya yolları ilə, yəni qiyas və istiqra yolu ilə bu cür hökmlərə zənnə sökənib ona əməl etmək olmaz. Əlbəttə, yenə deyəcək növbət dərsdə ki, bəs xəbər vahid zənn deyil, onu da sübut eləmişik ki, onun hüccət olmasına dəlil gəlib. Onu da demişik, keçmişik. Amma bunların hüccət olmasının dəlil yoxdur. Dərsimiz, əziz dostlar, bura qədər. Növbət dərsdə görüşənədək sağ olun, salamat qalın. Elhamdülillah, Rabbin ələmin.